Heydər Əliyev prospekt yolunun tam kənarında qanuni 3 otaqlı bütün əşyalar mənzildə qalacaq. Kupçalıdır, liftli binadır özü də. 6 mərtəbəli binanın 5-ci mərtəbəsində. Hal-hazırda gördüyünüz biz mənzilin qonaq otağında şəxsi təmir olunub. Ev sahibi bu mənzildə özü yaşayır. Bütün əşyalar qalır. Burada kondisionerinə kimi bura eyvandır, görsün. Bax kombi buradadır. Cam balkonla yığılıb eyvan. Həm yataq otağından, həm qonaq otağından eyvana çıxışı var. Keçək əsas giriş qapısını göstərək. Qazı su işığı daimidir. Dediyim kimi liftli binadır. 5-ci mərtəbədə yerləşir. Gəl bura. Əsas giriş qapısı. Ətraflı göstər bura giriş qapısı. Girişdən solda yerləşir sanitar qovşaq. Hazır mənzildir. Gir yaşa deyil. Al. Nə bilim kirayə də verə bilərsiniz. Bax, burada yataq otağı görürsüz. Burada da kondisioneri var, belə mebel yığılıb 92 kvadrat, 92 kvadrat kupçalı mənzildir. Gəl bəri. Burada uşaq üçün nəzərdə tutulmuş yataq otağı. Qanuni 3 otaqlı 92 kvadrat 6-cı mərtəbədə tam əşyalı, tam əşyalı mənzildir. Keçək mətbəx hissəsini göstərim. Bax, burada mənzilin gördüyünüz mətbəxidir. Bax, mətbəx mebel burada da yenə də eyvanı var. Burada da eyvanı var. Dəyərli dostlar, gördüyünüz mənzil 92 kvadrat 152.500 manat. Satışa çıxardı bu mənzili əldə etmək istəyən müştərilərimiz bizimlə əlaqə saxlasın. Həmçinin kanalımıza abunə olmağı unutmayın ki, belə bir mənzillərim çıxdıqca sizin də məlumatınız olsun. Sağ olun.